Hörmətli izləyicilərimiz, sizə köhnə qiyməti ilə satışa çıxmış, köhnə məhlələrin birində elə evin özü də köhnə şəxsi tikili evdir. Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində Cantəpədə, asfaltdan 100 metr məsafədə, 142 nömrəli marşrut dayanacağına yaxın şəxsi tikili, köhnə, oturuşmuş, 2 otaqdan ibarət həyət evimiz satılır. Evin sənədi paket kupçadır, evin də torpağında kupçası var. Bu evin giriş qapısıdır. Hörmətli izləyicilərimiz, əgər burada koridor olsaydı, yəni belə qəribə görünməzdi. Düzdür, belə qəribə görünür ki, yəni mətbəxin yanında hamamsanız, amma kim istəyər buranı belə eləyər, dəhliz kimi eləyər. Amma ev sahibi belə açıq saxlayıb buranı. Bölsəz də yenə də mətbəx geniş qalacaq. Qoşa kubikdir, oturuşmuş köhnə evdir, hörmətli izləyicilər. Qaz, su, işıq, kanalizasiya hamısı qaydasında. Mebelin yeri betonlanıb, kafeli metlağı vurulub, kombi xətləri çəkilib, hörmətli izləyicilərimiz. Elektrik işinə qədər hamısı qaydasındadır. Hamam sanuzelin kafeli metlağı hamısı vurulub. İndi bəzi səliqəsizliklər var. Onlar da tam aradan qaldırılacaq. Köhnə evdir, qapıları qəşəng taxta qapıdır, möhkəm evdir və otaqların ölçüləri çox genişdir, hörmətli izləyicilərimiz. Qoşa kubikdir. İstəyirsiniz bir dənə göstərin buradan. Kombi xətləri çəkilib, qoşa kubikdir. Quru ərazidədir, dəyərli izləyicilər. Quru ərazidədir. Deməli, kürsülü evdir. Burada evin qonaq otağıdır. Baxın, pəncərəsi də baxır öz həyətinə. Qoşa daşdan da enlidir. İndi daşlarda ged-gedə hər şey pisləşir. Daşlar da indi 18 sant olub. Amma köhnə daşlar görürsünüz 21-22 sant idi. Kürsülü evdir. Baxın, belə bir həyət yanı sahəsi var. Orada trapına qədər atılıb. Baxın, belə bir evimiz satılır. Üstü paket kirişadır. Kimə maraqlıdırsa bu ev Allahın köməyinə zəng eləsin, göstərək. Sağ olun.